Bildiğiniz kimi Azərbaycan olsa 44 gün ərzində öz ərazilərini döyüş vasitəsilə, döyüş yolu ilə işğaldan azad etdi və bir də bəyanat imzalandı. Bu bəyanat əsasında Kəlbəcər Ağdamlasın təhvil verildi. 92-ci ilin müharibəsi ilə 2020-ci ilin müharibəsini nə fərqləndirirdi və məsələn, siz həm toxunasız siyasi cəhətdən, həm də Müdafiə Nazirliyinin, yəni ordu cəhətdən? Demək, əsas məncə fərqləndirici iki məsələni qeyd edirəm. Birincisi, ordumuzun həm hərbi təchizatı baxımından müasir texnikalarla təmin olunmuşdu, həm də ordu demək olar ki, artıq yeni yaranan ordu idi. Bu ordunun artıq bilirsiniz, 29 yaşı var, 29 ildə ordu formalaşıqdı və bu kifayət qədər texnologiya yəni deyil. Ancaq əsas məsələ bu deyil. Əsas məsələ Türkiyənin yerinin rolunu dəyişməsi. Mən təəssüf edirəm ki, Azərbaycanda çoxları Türkiyənin bu müharibədəki yerli rolunu ya yetərincə dərk edəmir, ya qısqançılıqdan yanaşır. Mən hesab edirəm ki, əgər Türkiyə olmasaydı, Türkiyənin o sərt tavrı olmasaydı, Azərbaycan heç bir ciddi qura diləyə bilməzdi. Bundan əvvəl də Azərbaycanların əzmi, döyüş əzmi var idi. Məsəl üçün, 1-ci Qarabağ müharibəsində bizim 30 minə yaxın şəhidimiz oldu. Onun 20 minə yaxını könüllü gedib döyüşdə həlak olan oğlanlar. Yəni o vaxtda bizim döyüş əzmimiz var idi. Doğru da vaxt bir təşkilatçılıq baxımından biraz var idi. Yəni o vaxtda bizim dəstəyimiz yox. Böyük dövlətlər hamısı Ermənistanın tərəfində idi və bu indiki dönəmdə bir mənalı olaraq Türkiyənin Azərbaycanı dəstəkləməsi, böyük dövlətlərin bu prosesdə elə bil ki, müdaxiləsinin qarşısını alması, Rusiya kimi bir ölkəni tutaq ki, bu prosesə müdaxilə etməyə imkan verməsi Türkiyənin rolu əvəzsiz. Yəni bu məsələyə götürdükdə iki məsələni xüsus edirəm. Bir, Azərbaycan ordusu modernləşibdir və artıq təşkil olunmuş, oturuşmuş bir ordu. İkincisi, Türkiyənin o vaxtki mövqeyinə, indiki mövqeyi tamamilə fərqlidir. O vaxt Türkiyə ümumi dəstək şüarlarına uzağa gedən heç bir addım atmadı. Və Azərbaycan demək olar ki, döyüşü tək başına aparıldı. Rusiyanın açıq şəkildə Ermənistanın dəstəklədiyi, Rus qoşunlarının hətta bilirsiniz ki, Xocalıda iştirak elədiyi, digər yerdə iştirak elədiyi bir dönəmdə Azərbaycan tərəfi tək qalmışdı. Bu iki məsələ var və mən hesab edirəm ki, Azərbaycan ordusu qəhrəman oldu, Azərbaycanlılar döyüşkən millətdir, döyüş millətdir. Eyni vaxtda heç kim unutmasın, heç kim yadından çıxartmasın, özündən də yalandan heç kim qəhrəman uydurmasın. Türkiyə olmasaydı bu məsələ, Azərbaycan indikindən dəfələrlə artıq şəhiddə versə belə bu əraziləri işğaldan azad edə bilməzdi. Bu baxımdan Türkiyənin həm böyük dövlətlərin qarşısında Azərbaycanın düşmənçiliyi ilə bu regionda möhkəmlənmək üçün Azərbaycanların illərlə qanına olan dövlətlərin qarşısında durmağa baxımından həm də hərbi texnologiyalar baxımından Azərbaycanın əvəzsiz köməklik göstərir. Fərq məncə bundan. Bir çoxları qeyd edirlər ki, torpaqları işğaldan azad edən Ali Baş Komandan ömürlük olaraq, prezident olaraq qalmalıdır. Bu fikirlə razısınızmı? Bilirsiniz, mən Ali Baş Komandanın bu döyüşdə yerini roluna aşağı salmaq fikrini deyirəm. İlham Əliyevin də bu məsələdə açığı böyük rolu var idi və görkəm budur ki, uzun illərdir bu döyüşə hazırlaşırmışlar. Bu məsələlərlə bağlı həm iqtisadi baxımdan, həm hərbi texnologiya baxımdan, həm ordunun döyüş qabiliyyətinin artırılması baxımdan, həm böyük dövlətlərin bu kənarlaşdırılması da zərərsizləşdirilməsi baxımdan, həm Türkiyə ilə əlaqələrin möhkəmləşməsi baxımdan bu bir günün, iki günün, beş günün işidir. Görkür, pərdə arxasında Ali Baş Komandan uzun müddət bu işləri apardı. Bu baxımdan mən onun rolunu danıram və hesab edirəm ki, böyük hörmətə layiqdir və mən həmişə demişəm tərəfdarım yanında ki, hansı bir Ali Baş Komandan ki, Qarabağı azad edəcəkdir və yaxud səndən bir Qarabağda döyüşə başlayan Ali Baş Komandanı biz yanındayıq, onu geç şəxsiz dəstəkləyəcəyik. İndi də yenə o fikrimdəyəm ki, bəli, İlham Əliyevə mənim bu məsələdə dəstəyim sonsuzdur, açıq edirəm. Yəni, geri durmaq fikrim yoxdur. Ömürlük prezident məsələsi gericidir məsələ. Bir. Bilsin, niyə? Ona görə ki, müasir dünyada, demokratik dünyada görkəmli odur ki, inkişaf etmiş dövlətlərin hamısı hakimiyyət zamanında dəyişə bilən millətin iradəsində olan hakimiyyətlə yaşayan ölkələrdə inkişaf var. Baxın, bu inkişaf etmiş ölkələrin hər hansı birində, məsələn, ömürlük prezident, ömürlük baş nazir söhbətləri yoxdur. İkincisi, bu ordu quruculuğuyla bağlı, bu döyüş məsələlərlə bağlı, İlham Əliyev bizi dəstəkləsə, onun ancaq kadr siyasəti, ölkədəki vəziyyət baxımından
Məsəl üçün, ölkədəki korrupsiya, rüşvət baxımından, ölkənin bugün idarə olması baxımından siyasətini biz hiç dəstəkləmirik. İndiki dərsləriniz yalnız müharibə ilə bağlı bilməyə bağlı şəkildə ki, düşmənlə üzvü olanda təbii ki, biz Ali Baş Komandanmanı dəstəkləməliyik. Buna görə mən hesab edirəm ki, İlham Əliyevin bundan sonra da hakimiyyətdə qalması üçün, bizim dəstəyimizi davam etdirmək üçün çox köklü islahatlar aparır. Birincisi, Azərbaycanda indiki idarə etmə sisteminə cəlb olunmuş kadrların 99%-ı Ramiz Mehdiyevin vasitəsilə gətirilmiş insanlar. Bunların böyük əksəriyyətinin əsli-nəsli Türkiyə ilə bağlıdır. Bunların bugünkü yalancı türkçülük şüarları söylədiklərinə baxmayın. Fikir verinizsə, bizdə demək, zəfər günlük gətirib Atatürk'ün anım gününə salıb. Yəni biz bir millət, iki dövlət isə nə tər oldu ki, bu boyda prezident aparatında bir nəfər bilmədi ki, bu həmin günə zəfər günü salmaq olmaz, bu deməli, Atatürk'ün anım günüdür. Yəni bu baxımdan, bu yalancı türkçülükdür. Azərbaycanda bir dövlət, bir millət, iki dövlət hamısı şuardır. Və Azərbaycanda hakimiyyətli olanların böyük əksəriyyəti qanı-qarışıqlar, erməni əsrlərdir, açıq deyirəm mən bunu. Bu gün də məsələ məsələlər aparan var. Bugün Azərbaycan düzdür, hərbi sahədə qələbə çaldı. Məsələn, bunun davamını aparmaq üçün, Azərbaycanda sivil bir cəmiyyət qurmaq üçün, Azərbaycanın həmin işğaldan azad olunmuş ərazilərin bərpası üçün işlərin aparılmasına bizdə hazır komanda yox. Əgər bu nazirliklərə tapşırılsa, indiki nazirliyin iki sistemi, amma bəllidir ki, bunlar yenidən milyardlarla pul büdcədən uğrayacaqlar və axırda sınıq, salxaq, yararsız və əvvəlki kimi, məsəl üçün, necə deyim, sistemsiz bir ərazi vurulacaq. Ona görə mən təkib eləmişəm məsələlə bağlı ki, Azərbaycanın işğaldan azad olunmuş ərazilərində həm təsərrüfat quruculuğu, həm məskunlaşma, bu çox ciddi bir dövlət siyasəti. Bu məsələləri mütləq ciddi şəkildə ya bir dövlət komitəsi, ya bir dövlət komissiyası bununla məşğul olmaq. Yəni, pərakəndi şəkildə hər nazirəyə tapşırsan ki, məsələn, sən ışığı çək, sən yolu çək, sən qazı çək. Amma bunlar nə qədər rüşvət və korrupsiyon olduğunu biz bilirik. Biz özümüzü aldatmalıyıq. Bunlar güya Qarabağda işləyəndə başqa cür mü? Mütləq bunların üzərində bir hansısa cəmiyyətə açıq olan, cəmiyyətin inandığı bir komissiya olmalı. Yəni, burada mətbuat nümayəndələri olmalıdır, ictimaiyyət nümayəndələri olmalıdır, tutaqlaq müxalifət nümayəndələri də olmalıdır ki, bu məsələlərdə çox böyük bir iş var burada, çox böyük həcmli bir iş var. 10 illərlə davam eləyəcək bir quruculuq işi var. Burada, məsəl üçün, 50 milyard, 100 milyardlarla Azərbaycanın pulu sərf olunacaq bir iş var. Və bir də özür istəyirəm, bu məsələ həm ərazidə məskunlaşma məsələ, həm ərazidə tikinti məsələ, həm ərazilərin Azərbaycanın nə cür təsərrüfat qaydalarını qurması, bu strateji bir məsələ. Bu bir daha Azərbaycanda ermənilərin baş qaldıra bilməsin, erməniçilərin baş qaldıra bilməməsi üçün indi həmin ərazidə elə məskunlaşdırmalı, elə qurulmalıdır, elə əsaslı şəkil olmalıdır ki, nə tutaq ki, orada hansı müddətdə yaşayacaq ermənilərə bir əsas qalmasın ki, biz burada yaşaya bilmirik, bunlar qeyri-sivildir. Bir. İkincisi, bu məsələlərdə millətin, pulunun, dövlətinin yenidən hansısa bir oliqarxlar tərəfindən uğurlanması prosesi baş verir. Ona görə mütləq bu məsələdə ciddi bir dövlət komissiyası olmalıdır ki, məsələlər şəffaf olaraq görsün. Bu məsələlər durur. Əhməd bəy, Azərbaycan qazisindən şəhidinə ayrılan müavinətlər kifayət edirmi? Yəni, yetərincədir mi? Təbii eləmir. Yəni, onların verdiyi rəqəmlər, tutaq 300-250, bunlar qeyri-ciddi rəqəmlər də açılır. Məsəl üçün, bir ölkədə haram yolla seçilmiş, təyin olunmuş deputatlar 5.000, 7.000 maaş alırlarsa və məsələn, burada bank işçilərinin, elə bankçılar var ki, işçilərinin maaşı 10.000, 15.000-də şəhid ailəsində 300 maaş vermək, bu gülünc görəcək. Bu, şəhid ailəsinin elə bir ki, dirənçi vəziyyətində salınması deməkdir. Dünyanın normal ölkələrində, elə qardaş Türkiyədə də, şəhid ailələrinə elə müavinət təyin olunur ki, ömürlük, onların heç kimin görün baxımına ehtiyacı qalır artıq. Onlar həm ev baxımından, həm digər sayrı təmin olunur, həm də aylıq məvacib baxımından elə bir şəkildə təmin olunur ki, onlar az təminatlı təbəqə deyil. Bizdə nə edirlər? Bayramlarda, taş qurban bayramında hansısa bir mafiyoz az təminatlı ailələrə, yəni şəhid ailələrinə, qazi ailələrinə, bu təbəqəyə ət paylayır, nəsə paylayır. Fikir verir. Yəni bizdə assosiasiya yaranır ki, az təminatlı ailələr ilə tutaq ki, şəhid ailələri qazı ailələr. Dünyanın heç yerində belə bir şey yox. Onun övladı ən dəyərli olan canını verib bu vətən yolunda bizim burada yaşamağımız üçün şərait yaradı, imkan yaradıqdır. Yəni, nəyi var ən maksimumu verir.
Bu nəyə görə belə yaşamalıdır? Burada ki, tutaq ki, məsələn, məmur uşaqları bilirsiniz ki, neçə milyonluq saatlər taxmalıdır və ya hər birinin maşın parkında 10 milyonluq maşınlar gəzməlidir və ya bunların hər kənddə, hər şəhərdə villalar olmalıdır. Bunlar, mən demək istəmirəm, öz heyvanlarına ayrıldığı qədər də bu bizim Azərbaycanlılara hörmət eləmirlər, buradakı insanlara hörmət eləmirlər. Bunların bu türkçülüyü də, bunların göy millətçiliyi hamısı saxta bir şeydir. Bunlar istənilən vaxt rusçuydular, həmin hakimiyyətdilər. İndi istənilən vaxt bunlar ermənicidirlər, istənilən vaxt bunlar farsçıdırlar. Bunlar nə dinə, dona desən girər. Bunların ona görə ki, qanı təmizləyə açıldı. Hakimiyyətdə olan böyük bir qismi. Buna görə o səslənən rəqəmlər qeyri-ciddi rəqəmlər. Ən az mən hesab edirəm ki, şəhid ailəsinin, ailə müavinəti indiki bazar qiymətdən götürəndə 3000 manatdan aşağı olmamalı. Nəyə görə? Ona görə ki, bunun ailəsi normal yaşamalı. Bunun uşağı, qadını, yəni heç kimin əlinə baxmamalıdır. Heç bir şeydə boynu pükü olmamalı. Ən az maddi təminat baxmamalı. Onsuz da onların əvəzini heç kim ödəyə bilməz. Valideynlərin tutaq ki, yəni, məsələn, biz generallar itirmişik, biz polkovniklər itirmişik, elə zabitlər itirmişik, elə oğullar itirmişik. Bunların hər biri bir elin, bir obanın elə bir iki necə deyim, bəzəyidir. Hamısı o dərəcədə vətənsevər, o dərəcədə savadlı, o dərəcədə məsəl üçün gözəl insanlar idi ki, açıq deyirlər, baxsız şəkillərini görürük, biz özlərinin tanıdıqlarımız var. Bunlar çox dəyəri idi bizim üçün. Bunlar bütün bu dəyərlərini qurban verdilər bizim yaşamağımız üçün. Bax, bu günkü, bu fərəhli günlər yaşamağına görə onların ailəsinə yanaşım. Məsəl üçün, şəhidin verilən, ailəsinə verilən müavinət, məsəl üçün, heç bir məmurun maaşını aşağı olmamalı. Azərbaycan hakimiyyətini təmsil edən bir neçə deputat, səfir və hakimiyyəti tez-tez tərifləyən deputatlar bir sıra açıqlamalar verdilər və onlardan biri də Rasim Musabeyov idi ki, o Türk ordusunun Azərbaycana gəlməsini, yəni Türk sülh məramlarının Qarabağda yerləşməsinin ermənilər üçün təhlükəli bir addım olduğunu bildirdi. Buna münasibətiniz necədir? Demək, mən yalnız Rasim bəyin yox, həm də Tofiq Sürükarovun mövqeyinin münasibəti. Məsələn, fikirləyəm, Rasim Musabeyovun açıqlamasında o deyir ki, ermənilərin güvənliyi baxımından Türkiyənin burada iştirakı yüzləndir bunu. Fikirəm, bunu düşündürən ermənilərin burada güvənliyi məsələsidir. Biz illərdir Rusiyanın təzyiqləri altındayıq. Açıqda bütün başımıza yalan silahları hamısını Rusiya vermişdir. Bütün Qarabağdan sonra onun idi, pulsuz, parasız. İndi də Türkiyənin gücü qarşısında susmaq, geri çəkilmək, bu arayalı Türkiyə ilə barışmaq, bölmək zorunda qalır. Türkiyənin gücü qarşısında açıq, Türk silahının gücü qarşısında. Rusiya yoxsa ömründə hansısa bir xoş məramla, nə iləsə olsa Türkiyə burada yerləşməni qətiyyən razılıq verməzdir. Fars bu yandan 3 gündən bir, 5 gündən bir bütün bizim şəhərlərimizi özünün şimal şəhərlərini adlandırır və istənilən vatazırdan hakimiyyətini belə eləyərək deyir. Məsələn, Fars generalı açıqlama verir ki, bir gün ərzində Bakıya çata bilərik. Bu cür təhdidlər ortadadır. Ermənilər ərazimizin 20%-ni bunların təzyiq altında, bunlarla bir yerdə işğal eləmişdir. Belə bir vəziyyətdə Azərbaycanın, Azərbaycan türkünün özünün, məsəl üçün, qardaşının Türkiyənin yanında görməsi, istəməsi təbii bir haqdır. Elə sən də istəyə çətinə düşəndə görürsən ki, kimi bütün ölkə yığılıb üstünə gəlir, sənin burada yaşamağa qarşıdırlar, sənin strateji buraya yerləşməyə qarşıdır. Sən də öz, tutaq ki, qardaşın və digər dövlətlərin məsələyə müdaxiləsini istəyərsən, tək gücün çatmır. İndiki dövrdə Azərbaycanın tək başına, tutaq ki, İranın, Rusiyanın təxribatlarına qarşı durmaq, bunun təzyiqləri, təcavüzləri qarşısında duruş gətirmə imkanları məhduddur. Bunu yalnız bilir. Azərbaycan elə dünyəvi super güc deyil ki, tutaq ki, İran regionda bilirsiniz ki, bütün dövlətlərə qarşı təxribatla məşğuldur. Bəlkə milyondan çox ordusu var, nə qədər silahlanma var, hətta atom silah istəyirsə və s. var. Agresiv bir ölkədir açıq, hamı. Rusiya eynən bütün dünyada hamıya qarşı bir təcavüz neçə ölkələrdə bilirsiniz ki, hakimiyyətləri dəyişir, neçə ölkələrdə öz ərazisi hesab edir və barışmır. Əvvəlki imperiyanın ambisiyalarını davam etdirmək belə bir təhdidlər vaxtında olan ölkənin vətəndaşının təhlükəsini düşünməkdənsə, Rasim Musabeyev ermənilərin burada təhlükə deyilmir. Bu, bunun genetikasından gəlir. Bunu heç vaxt Azərbaycandan, Azərbaycan Türkünü burada vəziyyət düşünmür. Bunlar genetik olaraq həmişə Rusun erməninin əlinin altında işte həmin tarixi ortaya qoydular. Məsələn, onun babası tutaq ki, Şamiyanın rəhbəri altında Bakıda qırğınlar vaxtı iştirak edibdir, müsəlmanların qırğınları. Eynən də bunun özü, məsələn, bütün təfəkkürünlə Mütəllimovun komandasındaydı, Rusiyadan asılı vəziyyətdə Rusiyanın qoltuğunda olan bir adamlar idi. Bax, görürsün, bunlar
genetik olarak Türk'e karşı düşmanlar, genetik olarak bu Türklüğe karşılarlar, genetik olarak Ermenilerin tersi geçti orada. Bu tür adamlar niye hakimiyette, niye parlamentte oturmalı? Kim getirir parlamentte? Bu hakimiyet veya değilsiz de alternatifsiz vesaire. Bu tefekkür, bu düşünce getirir. Bunlar hesap edildi ki, açığı diyeyim, Rus, Türkiye olmasaydı azından hakimiyette Rusya'nın tersliğinden, terzikinden çıkıp indiki mevkileri nüvaş ettirmesi de çok böyle şüphe, sual altındaydı. Bir, ona göre bu Rasim Musafir'in açıklaması bu hakimiyette ne işi kaldı? Bak, bu tür adamların azından idare olmağında niye ortada olmağında, niye bu tür adamlara yüksek maaş verip başa çekilmeli. Niye bunlar gündelik televizyaya çıkardık, bu öfrimizi zehirlemeli? Bunlara kim verir, kim yaradır? Bunun için prezident aparat tarafı neydi abi? Bu öfrilere kimin çıkması mesela hamısı onlar her. Özleri de açık etiraf edilir ki, biz veririk kimlere, hamısına bırakmak kimlere. Yani bu bakımdan ben bildiririm ki, Azerbaycan hakimiyetinde çok ciddi değişikliğe açığı, tefekkürce, mahiyetce Azerbaycanlıların hakimiyetine ihtiyaç var. Bu yok. Tofik Zülfukar'ın açıklamasına bak, o bildirir ki, demek Türkiye'nin Azerbaycan iştirakini isteyenler genetik axınlıqlar. Ne demektir bunun mənası bilirsin? Genetik axınlıq, üzerim bayaq dedim ki, mesela sen öz kardeşinin yanında çatın gününde iştirak edemezsin, senden bir yerde olmasın, hamı işte. Yani bu bizim genetikamızdan, türklüğümüzden gelen mesela. Değil mi? Değil mi? Bu bizim genetikamızı axınlıqlıq adlandır. Ya bunun özünün de bu yanaşmasını öz gösterir ki, bu da genetik sehette bu millete ait olan insan değil. Bunların hamısını araştırsan mütlak kanlarında bir karışık var. Veya soy kökülerinde aktarsan görürsen ki bir Ermeni tarafı var. Mütlak var. Türkiye düşmanı, Azerbaycanlılığa düşmançılığı meseleleri var. Ve bu adamların mevkii böyle durmalıdır. Bak bu adamlar hakimiyetten redd olunmayınca, bu adamlar cemiyette lazımlı tepkisini almayana kadar. Azerbaycan'da, hakikaten Azerbaycan'ın maraq ve menafelerinden çıkış eden insanlar hakimiyette temsil olunmaya kadar böyle devam edecektir. Bugünkü hakimiyet komandasının 99% bu tip adamlardır. Bunlar indi hakimiyetten biraz, mesela Rasim Musabeyev göğe özünü böyle politolog uzat kimi aparıb, biraz da serbest olarak göğe şerhler zan verir, harici Azerbaycan'ın vəziyyətini, Azerbaycan'dan istihlerini idare edir ve Azerbaycan'ı iyi tanım. Eynen Tofiq Zülfukar illərlə Azerbaycan'ın harici işler maziyonu. Bak fikirim, bu türkü, türkçülüyü, türkü burada olmanı isteyenleri genetik axmaq adlandıran tefekkür, İndirlen Azerbaycan'ın harici işler mazuru ki Azerbaycan'ın harici siyasetini müeyyinleştiriyor. Azerbaycan'ın probleminin hallinde dünya devletlerinin Azerbaycan'la çoğulaşmasını müeyyinliyor. Bu tefekkürde adım var. Ona göre biz bugüne düşmüş. Bizim 30 yılda bugüne düşmemizin esasında bu kadrardı. Bu Ermeni başlar, Ermeni sıfatlar, Ermeni karşılar, Ermeni kanunlardı.